Türkmenistan Meclisi Azərbaycan Respublikası hökuməti ilə Türkmenistan hökuməti arasında Xəzər dənizində dostluq yatağının karbohidrogen resurslarının birgə kəşfiyyatı, işlənməsi və mənimsənilməsi haqqında anlaşma memorandumunu təsdiq edib. Axarnektaz xəbər verir ki, bu barədə Türkmenistan Dövlət Agentliyi məlumat yayıb. Müvafiq memorandum Türkmenistan Parlamentinin 6-cı çağırışının video konferansla keçirilən 13-cü iclasında qeyd edilib. Qeyd edək ki, anlaşma memorandumu 2021-ci il yanvarın 21-də Aşqabad şəhərindəki hər iki ölkənin Xarici İşlər Nazirləri tərəfindən imzalanıb. Dostluq yatağının karbohidrogen resursları tərəflər arasında 30% Azərbaycana, 70% Türkmenistana nisbətdə bölüşdürüləcək. Dostluq yatağından çıxarılmış beynəlxalq bazarlara ixrac üçün nəzərdə tutulmuş karbohidrogen resurslarının daşınması, Azərbaycanın mövcud olan nəqliyyat transit sistemlərinin istifadə edilməsi ilə rəqabət qabiliyyətli şərtlər arasında və beynəlxalq neft-qaz sahəsində qüvvədə olan normalar və təcrübəyə uyğun olaraq həyata keçiriləcək. Bu kontekstdə tərəflər karbohidrogen resurslarının beynəlxalq bazarlara nəqli sahəsində ən səmərəli beynəlxalq əməkdaşlıq formalarını istifadə edəcəklər. Naxçıvan Qarnizonu qoşunlarının 2021-ci il tədris ilini uzlaşma planına əsasən komanda qərargah təlimi keçirilib. Əlahiddə İmum Qoşun Ordunun mətbuat xidmətindən redaktor Nöqtaza bildirilib ki, komanda qərargah təlimində Naxçıvan Qarnizonu qoşunları müxtəlif döyüşə hazır olma dərəcələrinə gətirilib. Birləşmə və hissələr həyəcan siqnalı ilə qaldırılarak təlim rayonuna çıxarılıb. Müxtəlif dərəcəli döyüşə hazır olma vəziyyətinə gətirilmə zamanı şəxsi heyətin tapşırıqları operativ yerinə yetirməsi məşq etdirilir. Təlimin sonuncu mərhələsində birləşmə və hissələrin fəaliyyəti, qərarların və hesablamaların reallığı Naxçıvan Qarnizonunun simulyasiya mərkəzindəki kompüterlər vasitəsilə qiymətləndirilib. Komandir heyətinin yaranmış taktiki şəraitə uyğun qısa müddətdə qərar qəbul edib yuxarı qərargaha məruzə etməsi, tabilikdə olanlara çatdırması, döyüşün təşkili üzrə bacarıq və vərdişlərin təkmilləşdirilməsi məqsədi ilə kompüterlər üzərində məşqlər keçirilib. Təlimin yekununda icra edilmiş fəaliyyətin təhlili aparılan zaman qarşıya qoyulmuş məqsədlərə nail olunduğu bildirilib. Təlimə cəlb olunan birləşmə və hissələrin komandir və qərargahların fəaliyyətləri qarnizonun koordinasiya qrupu tərəfindən qiymətləndirilərək aşkar edilən nöqsanların aradan qaldırılması istiqamətində verilmiş tapşırıqlar birləşmə və hissə komandirləri ilə dəqiqləşdirilib. Uşaq pulunun verilməsi əhalinin alıcılıq qabiliyyətinin yüksəlməsinə və istehsalın artmasına səbəb olacaq. Pravda.az xəbər verir ki, bunu ekspert Vahid Məhərəmli deyib. Vahid Məhərəmli bildirib ki, bu da öz növbəsində real sektorun inkişafına ciddi təkan verəcək. Yeni iş yerləri yaranacaq, Azərbaycan iqtisadiyyatı böyüyəcək. Odan həm iqtisadiyyatımız, həm də Azərbaycan xalqı olacaq. Əli Həsənov da Vüqar Səfərlidə bədbəxt oldu. Jurnalistlərə ayrılan mənzilləri Ramiz Mehdiyevin tapşırığı ilə satdılar. Tabiçilik var idi. Pravda.az-ın xəbərinə görə bu fikirləri Müasir Müsavat Partiyasının sədri Hafiz Hacıyev səsləndirib. Partiya sədri bu insanları xəyanətkar adlandırıb. Bunların azadlıqda olmasının özü Azərbaycan dövlətçiliyinə bir xəyanətdir. Ramiz Mehdiyev və onun əlaltıları hər də dövlətçiliyə qarşı təhlükədirlər. Yeri gəlmişkən Azərbaycan nəşriyyatının rəhbəri Ağabəy Əsgərovun özü də Əli Həsənova və idarə etdiyi qurumu acınacaqlı duruma salıb. Əlbəttə ki, belə şəxslərin də vəzifədə qalmağa ixtiyarı yoxdur. Hafiz Hacıyevin sözlərinə görə Ağabəy Əsgərov və Əli Həsənov kimi şəxslərin əlində milyardlar var. Bunların hamısı kənarlaşdırılmalı və varidatları alınmalıdır. Əli Həsənovun və Ramiz Mehdiyevin əlaltıları hələ də çoxdur. Əli Həsənov həmişə Ramiz Mehdiyev tərəfindən təzyiqlərə məruz qaldığını şəxsən mənə etiraf edib. Bu insanlar ölkənin mətbuatını acınacaqlı vəziyyətə salıblar. Torpaqlarımızın 90%-nin işğaldan azad edilməsini qəbul etməyən qüvvələrə daxildən çox güclü dəstək göstərilir. Ramiz Mehdiyev və digərləri bu qüvvələrə kömək edənlər sırasındadırlar. Buna qətiyyən şübhə etmirəm. Rusiya sülh məramlı kontingenti Dağlıq Qarabağ ərazisində tapşırıqları yerinə yetirməyə davam edir. Yeni Sabah Nöqtəz xəbər verir ki, bu barədə Rusiya Müdafiə Nazirliyinin Dağlıq Qarabağ münaqişəsi zonasında Rusiya sülh məramlı kontingentinin fəaliyyəti barədə bugünkü açıqlamasında bildirilir. 27 müşahidə məntəqəsində Rusiya sülh məramlı vəziyyəti gecə gündüz izləyir və atəşkəs rejiminə əməl olunmasına nəzarət edirlər. Gün ərzində atəşkəs pozuntuları qeydə alınmayıb. Rusiya sülh məramlı kontingentinin hərbi personalına qarşı təxribat xarakterli hərəkətlər olmayıb. Rus sülh məramları vətəndaşların təhlükəsizlik hərəkətini və mülki infrastrukturun bərpasını təmin edir və əhaliyə humanitar yardım göstərir deyə məlumatda qeyd olunub.
Məlumata görə humanitar minalardan təmizləmə mərkəzinin minalardan təmizlənməsi qrupları Dağlıq Qarabağ ərazilərinin minalardan təmizlənməsi üzrə işlərini davam etdirirlər. Ümumilikdə 23 noyabr 2020-ci ildən bəri 1640 hektar ərazi, 513 kilometr yol, 30 sosial əhəmiyyətli obyekt daxil olmaqla 1586 yaşayış binası partlamamış hərbi sursatlardan təmizlənib. 25173 partlayıcı maddə aşkar edilərək zərərsizləşdirilib. Rus sülhməramlı kontingentinin bütün hərəkətləri koronavirus infeksiyasının yayılmasının qarşısını almaq üçün tədbirlərə uyğun olaraq həyata keçirilir. Rus sülhməramlarının təhlükəsizliyini təmin etmək və baş verə biləcək hadisələrin qarşısını almaq üçün Azərbaycan və Ermənistan silahlı qüvvələrinin baş qərargahları ilə davamlı qarşılıqlı əlaqə saxlanılır. Göranboy rayon polis şöbəsinin əməkdaşları qarşıdan gələn Novruz bayramı münasibətilə rayonda yaşayan torpaqlarımızın müdafiəsi uğrunda şəhid olan soydaşlarımızın ailələrinə bayram sovqatları paylayıblar. Daxili İşlər Nazirliyi Mətbuat Xidmətinin Gəncə Regional Qrupundan publika.az-a verilən məlumata görə şöbə əməkdaşları həmin ailələrin hər birini ziyarət edərək onların bayram sevinclərinə qoşulublar. Ailələrə müxtəlif ərzaq məhsullarından ibarət sovqatlar və hədiyyələr təqdim edən polislər Novruz bayramı münasibətilə onları təbrik ediblər. Dövlət Təhlükəsizlik Xidməti tərəfindən saxlanılan Atabdullayev barəsində həbs qərarı verilib. Redaktor Nüqtaz bildirir ki, dünən axşam saatlarında Dövlət Təhlükəsizlik Xidmətinin istintaq orqanının vəsaitəti əsasında prokuror məhkəməyə təqdimat verərək Atabdullayevin 4 ay müddətinə həbs edilməsini istəyib. Səbal rayon məhkəməsinin hakimi Mədinə Bağırova istintaqın təqdimatını təqdim edərək Atabdullayev barəsində 4 ay müddətinə həbs qəti imkan tədbiri seçib. Məhkəmə prosesində çıxış üçün söz verilərkən Ata Abdullayev zalda diz çöküb yalvararaq hakimdən onu bağışlamasını xahiş edib. Ata Abdullayev Cinayət Məcəlləsinin 182.2.2-ci hədə qorxu ilə tələb etmə, təkrar törədildikdə maddələri ilə ittiham edilir. İlkin məlumata görə Ata Abdullayev 6 vətəndaşı şantaj edərək onlardan pul alıb. İstintaq gedişində zərər çəkmişlərin sayının artması istisna edilmir. Dağlıq Qarabağ müstəqil subyekt olacaq və heç vaxt Azərbaycanın tərkibinə keçməyəcək. Qondarma Dağlıq Qarabağ Respublikasının Təhlükəsizlik Şurasının katibi Vitali Balasanyan Arsaq İctimai Televiziyasındakı çıxışında belə deyib. Onun sözlərinə görə Dağlıq Qarabağ Respublikasının ordusu da olacaq. Heç kəs heç vaxt düşünməsin ki, Arsaq silahlı qüvvələri olmayacaqdır. Biz müdafiə ordusunun struktur dəyişikliklərindən danışanda daha çevik, daha döyüş qabiliyyətli ordunu nəzərdə tuturuq. Hər bir hərbi qulluqçu döyüşçü olmalıdır. Vitali belə deyib. Vitali Balasanyan iddia edib ki, 1920-ci illərdə Dağlıq Qarabağda ermənilər indikindən də pis vəziyyətdə idi, amma böhrandan çıxmağı bacardı. Erməni diasporunun sayəsində yenə də biz bu vəziyyətdən çıxa bilərik. Biz bugün resurslarımızı, o cümlədən diasporumuzu birləşdirərək bu ağır vəziyyətdən çıxa bilərik. Mən əminəm ki, biz çıxacaq və indi onun həyata keçirilməsi üçün müvafiq siyasət hazırlayırıq. Təhlükəsizlik Şurasının müzakirəsindən sonra qəbul ediləcək kompensasiya hazırlayır. Müdafiə ordusu artsa xalqının təhlükəsizliyinin təminatçısıdır. Vitali Balasanyan Rusiyanın himayəsinə sığınaraq bu cür gürüldadıqlarını da gizlətməyib. Rusiya sülhməramları ilə əməkdaşlığa davam edirik. Onlar nəzarət edirlər ki, şərait pozulmasın, təxribatlar olmasın. Biz Rusiyanın sülhməramlı kontingentinə, bütün görüşlərimizə və rəsmi təmaslarımıza hörmət edirik. Onlar sülhü dəstəkləməyə kömək edirlər, amma əminəm ki, müdafiə ordusu komponent təhlükəsizlik problemini həll etməyə qadirdir. Separatçı rejimin rəsmisinin sözləri təsdiqləyir ki, Rusiya sülhməramları Dağlıq Qarabağda separatizmi dəstəkləməklə məşğuldurlar. Odur ki, rəsmi Bakı Rus sülhməramlarının öz təyinatlarından kənarda işlərlə məşğul olduqlarını rəsmən bildirməli və onların işğalçı ordu kimi Azərbaycan torpaqlarından dərhal çıxmasını tələb edib beynəlxalq qurumlar qarşısında məsələ qaldırmalıdır. Lazım gələrsə Rusiyanın bölgədən çıxarılmasında maraqlı olan dövlət və hərbi alyanslarla ittifaq imkanlarını nəzərdən keçirməlidir.